Səncə Martin Eden necə bir kitabdır? Kitab olaraq yaxşı kitabdır. Gözləntimi qarşılamayan bir kitab oldu. Məncə biz Martin qədər cəsarətli deyilik, ona görə biz. İnsanı yaşadan duyğularıdır. Martini öldürən elə duyğuları oldu. Motivasiyası məsələn o qız idi. Tutunduğu bəlkə də o idi. O Mən idi. düşünürəm ki, Ruta bağlanışı onu bu qədər inkişaf elətdirdi. Bu bir insanın özünü necə inkişaf elətdirməsi. Mən bir ara özümü çox Martin hiss edirdim. Ruta olan sevgisi, motivasiyası bunu o şeyə çatdırdı. Bir şeyə bu qədər bağlanmaq məncə insan olaraq düzgün bir şey deyil. Axı bir insana bu qədər bağlanmaq düzgün bir şey deyil axı. Beynimə həkk olub ki, həyatım boyu beynimdə analiz edəcəyim bir personajdır. Velosipedini satır, nə bilim, o qədər şeylər olur. Bəli, çamaşırxanada işləyir. Sonu elə. Çünki özü üçün eləmirdi. Bəzən də insan özü üçün elə bilmədiyi, ala bilmədiyi həzzi həyatda başqası üçün yaşayaraq o motivasiyanı, o zövqü ala bilir. Bəs belə ola bilməz. Martin bu hadisələri çox dramlaşdırır. Normadan artıq dramlaşdırır. Yəni reallıqdan uzaq yaşamaq axı bu dünya üçün uyğun deyil. Mənim üçün hər zaman dəyərli olacaq bir kitabdır. Yəni belə deyək, 10-da 9 dediyim növbəti kitab müzakirələrimizdə mütləq sizinlə paylaşacağıq. Fikirlərinizi siz də yazın. Görək siz də bizim düşüncələrimizlə razısınız, yoxsa siz tamamilə fərqli düşünürsünüz. Təşəkkür edirəm.